Türkiye'li tanınmış aparıcı TV8 kanalının sahibi Acun İlicalı qolundakı saatin qiymətiyle gündem olub. Hürriyet TV akşama istinadan haber verir ki, Acun İlicalı öz rəsmi Instagram hesabında 23 yaşlı sevgilisi Çağla Altunkaya ile birgə şəkilini paylaşarak onun ad gününü təbrik edib. Sözü gedən şəkildə 53 yaşlı tanınmış aparıcının qolundakı saat izleyicilerinin diqqətini çəkib. Belə məlum olub ki, saat İsveçrə brendi Richard Mille'yə məxsusdur və qiyməti 9.438.862 lirə, təqribən 550 min dolar təşkil edir. Əziz izləyicilər, ən son xəbərlərdən xəbərdar olmaq üçün və daha çox insana çatması üçün videomuzu bəyənib kanalımıza abunə olub bildiriş zıngırovuna tıklamağınızı xahiş edirik.